Salam əziz izləyicilərim. Sizə Zabrat qrubuna yaxın 2 sot yarım torpağın içində yerləşən, demək olar ki, 2 mərtəbədə 6-da evdir. 160 kvadrat metr olan kupçalı, evin də kupçası, torpağın da kupçası. Üstdə 4 otaq hazır, altdakı 4 otaqda paçlı sıvaqlıdır. Elə bir yüngül var işi, 2000 külfəti çoxdursa, aşağında təmir edib ev eləyə bilər. Əzizlərim, evin sənəti paket kupça. Paket kupça deyəndə bilirlər nədir? Evin də torpağında kupçası. Qiyməti 91.500 manat. Real alıcı üçün indirim BBS tərəfindən olacaq. Buyurun evlər, sizə tanış edim. Əzizlərim, bu mətbəx. Bu evimizin qonaq otağı. Bu bir yataq otağı. Bu ikinci yataq otağı. Əzizlərim, qeyd etdiyim kimi evin qiyməti 91.500 manatdır. Bibinin köməkliyi ilə bir az endirim olacaq.